Bismillahir Rahmanir Rahim. Sizi və özümü ən dəyərli ne'mət olan təqvaya dəvət edirəm. Əuzubillahi minəşşeytanir racim. Bismillahir Rahmanir Rahim. 1-ci xutbəm Fatiha surəsi haqqında xülasə qeyd etdim. 2-ci xutbəm çox az, əfvsuslar olsun. Çox az danışılan bir mövzudur. Mühüm bir mövzudur, amma çox az danışılan bir mövzudur. Mövzu təvhiddir. Allahın təkliyi haqqında. İslam dininin əsası təvhiddir. Usul-i dinin birincisi təvhiddir. Allahın təkliyi çox az danışılan bir mövzudur. İslam dininin əbədi möcüzəsi olan Qurani-Kərimin çox ayələrində təvhid prinsipinə və onun müxtəlif cəhətlərinə toxunulur. Təvhidə inam Hz. Peyğəmbərin peyğəmbərliyini qəbul etmək kimi vacib bir şeydir. Müslüman olmağın şərti nədir? Kəlmə-i şahadət etməkdir. Kəlməyə şahadətini deyən şəxs müsəlmandır. Əgər bir kafir kəlməyə şahadətini desə, o olur nə? Müsəlman. Bunun zahiri olur pak, təmiz. Amma Nə qədər Allaha inkar edirdisə, necis hökmündədir. Necis kəriyətdə görə 10-11 maddədən ibarətdir. Ondan da biri kafirdir. Amma kəlmə-i şahadət edəsə, bir anın içində onun bütün zahiri olur pak. Və bir dəqiqədən sonra rəhmətə keçsə, vacibdir ki müsəlmanlar onu gərək dəfn etsinlər müsəlman qəbiristanlığında. Müsəlman olandan sonra bir kəlmə: Əşhədu an la ilaha illallah və əşhədu anna Muhammədən rasulullah. Kəlməyə şahadət edən şəxs ki, müsəlman olur, onun əvvəli nədir? Lə iləhə illəllah. Şahadə an lə iləhə illəllah. Şahadat verirəm Allahdan başqa Allah yoxdur. Bu nədir? İslamın müsəlman olmağın birinci ilkin şərtidir. İslamın əxlaq sisteminin bünövrası təvhid prinsipi üzərində qurulmuşdur. Bütün peyğəmbərlərə, əsas peyğəmbərlərin əsas işi, missiyası kişə şey olub. Birinci təvhidi tanıtdırmaq cəmiyyətə. İkinci də günahları, haramları, insanları tanıtdırıb ondan çəkindirmək. Əsasən bütün peyğəmbərlərin, 124.000 peyğəmbərin əsas işi bu olub. Təvhidi tanıtdırmaq, günahları tanıtdırmaq. Qurani Kərimdə Allah Taala nə buyurur? Anbiya surəsinin 25-ci ayəsində. Auzu billahi minəşşeytanir racim. Bismillahirrahmanirrahim. Və ma arsalnə min qablikə <Sessizlik> min rasulil illə nuhii ilayhi annəhu la ilaha illə Ana fa'budun səndən əvvəl elə bir peyğəmbər göndərmədin ki ona Məndən başqa heç bir tanrı yoxdur. Buna görə də yalnız mənə ibadət edin deyə vəh etməyək. Allah Tala bütün peyğəmbarlara təvhid inancını buyurub ki, bu cür deyin. Hz. Əli -əl (ə.s.) Nahcül Balahada qeyd edir ki, ilkin səhifələrindən də deyir ki, dinin əvvəli Allahı tanımaq, Allahı tanımağın kamiliyi onu təsdiq etmək və təsdiq etməyin də kamiliyi onu vahid bilməkdir. Təvhidin də mərtəbələri var. İnsan mufah olmadığından ötürü tovhidin bütün mərtəbələrində gərək Allaha şərik qərar verməyə. İnsan gərək müvəhhid ola. Müvəhhid yəni Allahın rənginə, təvhidin rənginə insan qarışar. Allahın buyurduqlarını icra edə Allahı heç zaman şərik qərar vermir. Allahın rənginə boyana, yəni ta onun ali gözü hərəkətləri də təvhiddən olsun. Allah Taala insanda elə bir qabiliyyət, istedad insanın daxilində qərar verib ki, deyir ki, mən necə yəmsə bəzi xüsusiyyətlərdə insanda da o kəramət mən qeyd etmişəm, onun istedadında var. Necə ki mübarək Qurani-Kərimdə ya Ən-i Şərfin sonuncu ayəsində deyir ki, "Kun faya kun". Allah Təala nəyə ol desə, o dərhal olacaq. Deyir mən insanda elə bir istedad qərar vermişəm ki, insan elə bir dərəcəyə çata bilər ki, o da nəyə desə ol olacaq. Insanda bu istedad var. Sadəcə bu istedada görə insan açmalıdır. İman, müxlislikni açmalıdır. Heç zaman Allaha şərik gələr insan qərar verməməlidir. Buna deyirlər muvahhidlik. Təvhid bəhsi böyük və geniş bir bəsdir. Xülasə xil şəkildə qeyd edirəm. Təvhidin də bir neçə mərhələsi var. Əsas 3 mərhələni mən qeyd etdim. Ki birinci mərhələ zatda təvhid, Allahın zatında təvhid. İkinci mərhələ sifətdə təvhid, üçüncü mərhələ feildə təvhid. Zatda tauhid də özü 3 yerə bölünür. Budur ki, Allahın şəriki yoxdur. Vücud ilə, imkan ilə, ehtimal ilə 3 yerə bölünür zatda tauhid. Məsəl üçün hər insan təkdirsə, onun bənzəri var. Hər insanın bir bənzəri var. Amma Allahın bənzəri yoxdur. Və yoxdur da elə bir şey var ki, onun şəriki yoxdur. Amma mümkündür ki, ondan olsun. Məsəl üçün Bizim qallaktikamız, günəş var qallaktikamızda, ay var və başqa qallaktikalar da var. Başqa qallaktikalarda da günəşlər var, aylar var. Yəni bənzəri var da, bunun şəriki var. Bir də var ehtimal. Ehtimal şərik budur ki, hal-hazırda yoxdur. Mümkün də deyil olsun, amma onun fərziyyəsi var. Fərziyyəsi var. Biz ki deyirik, Allahın şəriki yoxdur. Yəni bunların üçünü də deyirik. Yəni nə varlıq alamında Allahın şəriki var? Nə mümkündür Allahın şəriki olsun? Hətta Allahın şərikinin fərziyyəsi belə mümkün deyil. Ehtimalı belə mümkün deyil bunun şəriki olsun. Təvhidin zatının birinci mərhələsi budur. Ondan əlavə Allah əhaddir. Qulhuvallahu ehad. Şəriki yoxdur. Yəni mürəkkəb deyil, tərkib hissəsi yoxdur. İkinci mərhələ sifət ta tohid. Bunlar da bölünür 2 yerə. Sifat-ı subutiyya, sifat-ı salbiyya. Yəni Allahda olan sifatlar, Allahda olmayan sifatlar bu ayrıca bir geniş bir mövzudur. 3-cü feildə olan tohid, feildə olan tohid, yəni yaratmaq, ruzi vermək, iradə etmək, əta etmək bunlar Allahın feillərindən sayılır. Bəzi rəvayətlərdə var ki, peyğəmbər Əhləbeytdən gələn hədislərdə vardır ki, Rəbbimizin 99 adı var. Bəzi yerlərdə 360 qeyd olunur, bəzilərində 1000, 1001 ad qeyd olunur. Buna baxmayaraq Rəbbimizin adı və ən üstünü bunların içində Allahdır. Allah şakur var, sabur var, vadud var. Allahın esmaül husna deyənlər bunlardır. Bunların içində ən belə deyək, qəbul olunan əsası Allahdır. Qurani-Kərimdə Allah təala buyurur ki: "Bismillahir-Rahmanir-Rahim. İnni anallahu la ilaha illa ana fa'buduni wa aqimus-salata li zikri." Şubhasiz bu mənim tək Allah Mənəm tək Allah ki, məndən başqa bir məbud yoxdur. Buna görə də mənə ibadət et və namazı məni anmaq üçün qıl. Fatih surəsinin 14-cü ayəsi. Allah sözü digər 99 adları özündə cəmləyir. Bu ad yalnız Allah Taala'ya aiddir, heç bir dildə tam qarşılığı yoxdur. Allah kəlməsi də müəyyən bir kökdən törəyib. Məsəl üçün qətələ sözü, qətil, yəni qətil etmək, qətələ sözü qatil sözündən. Əmr sözü əmr sözündən. i me Allah sözünün də kökü var, vələhədir, vələhə. Vələhə yəni bütün məxluqatı valeh və heyran qoyan və ya həm onu özünə qul və kölə edən mənasındadır. Allah sözünün mənası budur. İmam Musa Kazım əleyhissalam buyurur ki, Allah kainatda mövcud olan böyüklüyü, kiçikli, bütün varlıqlara hakim olandır və hər şeyin vücudu ondan asıdır. İmam Cəfər Sadiq əleyhissalamın dövründə bir materialist vardı. İmam Cəfər Sadiq əleyhissəlamla yol gedirdi. Həmen materialist deyir ki, Allahın varlığını mənə necə sübut edərsən? Bu zaman bir uşağın əlində yumurtayn oynayırdı. İmam Cəfər Sadiq əleyhissəlam yumurtanı uşağın əlindən aldı. Dedi, bax diqqət elə. Allah təala görünən yaradı. Onun bir qapısı, pəncərəsi yoxdur bu yumurtanın. Bir qabığına, bir qala kimi sanki qorunur. İçində nazik bir pərdə var. Onun da içində qızılı su var, bir də gümüşü su var. Bunlar bir-birinə qarışmır. Yəni yumurtanın ağı və sarısı. Və bunun içindən də bir meydana çıxacaq. Bilinmir toyuq olacaq, xoruz olacaq. Və yaxud da ördək olacaq, qaz olacaq. Bu ördək olanda deyir bax gidan fikir ver. Qaçır suya tərəf. O suda başdır üzməyə. Ona o istedadı kim verir? Bir yumurtadan çıxır. Və yaxud da tovuzquşunu misal çəkilir həmen materialistə. Deyir ki, bir yumurtanın içində bir tovuzquşu çıxır. All əlvan rəngdə, gözəl bir formada, çox gözəl bir rəngdə gözəllik yarandırır. İnsan baxdıqca ona heyran olur. O onların hamısını bir yerə sıxışdıran o rəngləri bir-birinə əlavədən o gözəllikləri yaradan bu yumurtanın içindən çıxır. Onları yaradan bir varlıq var. O varlığın adı Allah. Materialist bu məntikli cavabın qarşısında aciz qalır və kəlmə-i şahadət edir, İslam dinini qəbul edir. Təvhid etiqadı Qurandan, peyğəmbərlərdən, imamlardan, övlülərdən əks edib Allah əmrlərinə itoət edən, günahdan çəkinən, batil məbuddları inkar edən şəxs müvəhhid sayılır və qiyamət günü nicat tapar. Həzrət Peyğəmbərimiz buyurur ki, ən yaxşı ibadət la ilaha illallah deməkdir. Allahın şərik qərar verməmək. İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, şübhəsiz ki Allah Taala muvahidlərin cismini oda haram et. Cənnətin dəyəri la ilaha illallah deməkdədir. Hz. Peyğəmbərimiz buyurur ki, la ilaha illallah kəlməsi təvhidin əsas kəlməsidir. Allahın yanında ən böyük və dəyərli kəlmədir. Bu kəlmələri ixtlasla deyən şəxs cənnətə gedər. Kim bu sözləri yalandan əgər desə, dünyada var dövlət verəcək Allah Taala ona, amma axirətdə də cəzası olar. Bir gün peyğəmbər buyurur ki, hər kəs la daha illəllah desə Allah təala cənnətdə onun üçün bir ağac acəcək. Bir nəfər sahabelərdən biri qalxdı Xoş bizim halımıza ya Rasulullah. Bizim orada bağ-bağçamız var. Biz gün ərzində nə qədər la ilaha illallah deyirik. Peyğəmbər buyurdu ki, amma burdan ora od göndərib o əkilən ağacları yandırmayın. Od nədir? Günah. Burdan la ilaha illallah deyirsən, bir günah edirsən, həmin o savabla yetişən ağacı yandırırsan. Hz. Peyğəmbərimiz ki, Mərhaca getmişdi. Mərhaca bir neçə şeyləri gördü, tanış oldu. Və bir də görür ki, bir varlıqdır, bir insandır, bəd heybət formada. Bütün adanı yanır ağzından başqa Peyğəmbər soruşur Cəbrayil mələkdən bu kimdir? Cəbrayil mələk buyurur ki bu Namruddur. İbrahim peyğəmbərin dövründə yaşayan özünü Allah edən Həman Namrud. O zamanki İbrahim peyğəmbər Umman canağına ki qoyuldu o da tərəf Atlantda İbrahim peyğəmbər başladı zikr etməyə. Lə iləhə illallah. O da gedə-gedə zikr edirdi. Lə iləhə illallah. Allahdan başqa ilah yoxdur. Nəmrud da bunu seyr edir. Onun ağzını yamçalayırdır. Lə iləhə illallah. Gedib yanacaqsan. Lə iləhə illallah. Deyir bir dəfə dilinə lə iləhə illallah gətirmişdi. Özü ağzını yamçaladığı üçün Allah təala hayo edir və ağzı yandırsın. O da bütün vücudu yanır, amma dili, ağzı yanmır. Bu qədər dəyərli, qiymətli bir zikirdilə la ilaha illallah demək sonda bunu deyim ki İmam Rıza əleyhissalamdan tovhid bərsi qeyd etdiyim kimi neçə-nəcə -neçə illər lazımdır, xütbələr lazımdır ki bu mövzunu qutarmaz. Mühüm olan bir mövzudur. O ki məşhur bir hədis var. Hamınız bilirsiniz, İmam Rıza əleyhissalam ki Mədinədən Məşhed şəhərinə ki Xorasana ki gedirdi Nişapur. Nişapur yolunda neçə-nəcə -neçə tələbələr, onu sevənlər əlində qələm, dəftər hazır vəziyyətdə dedilər: "Ey Allahın Rasulunun övladı, ey İmam" Rəsulə bizə bir hədisdir. İmam Ruzu əleyhissalamda bir cümlə deyir. Deyir ki, mən eşitmişəm atamdan, ata məşidib atasından, ta imamları sayır. İmam Əli əleyhissalamda peyğəmbərdən eşitib, peyğəmbərə də Cəbrayil mələkdir, Cəbrayil mələkədə Allah deyib. Nə deyib? Lə iləhə illallah hisni. Allah təala yana buyurur. Bu hədisə deyirlər silsilətül zəhəb, qızıl zəncir hədis. Bir-birindən bütün məsumlar deyib, Cəbrayil mələk birdə Allah. Qızıl zəncir. Lə iləhə illallah hisni. Lə illa Allah Allah təala buyurur ki mənim qalamdır. Fəmən dəxələ hər kəs ora daxil olsa əmənə billah Mənim amanımda qalacaq. Hər kəs la ilaha illallah desə, o qalaya daxil olsa mənim amanımdadırlar. Mən onu qoruyaram. Bunu dedi, bir neçə addım atdı. Bunu hamı bilir də, bu məlum məsələdir. Ondan sonra geri qayıdıb bunu dedi. Amma onun şərtləri var. Deyir, şərtləri də biz əhli beytə məhəbbət bəsləməkdəndir. Yəni təvhidi təsnamağın şərti biz əhli beytdən keçir. Bizun bu gün neçə-nəcə -neçə dinlər var. İslam dini neçə-nəcə -neçə yerlərə parçalanıb, bölünüb. El, hər gün bir məsəb yaranır. Əfsuslar olsun, parçalanır gedir. Və hərədə görürsən bu təvhidi başqa cür, yəni ki qərarma verir. Əhl-i xilaf və yaxud da İslam dinini ləkə olan vəhabi cərəyanı, məzhab demərəm, cərəyanı məsəl üçün Allahu buzur qərar verir ki, Allahın əli var. Ya Abdullah Qurani-Kərimdə var ki, Allahın əli əynullah, Allahın gözü. Bu məcazi mənanadır da. Onlar deyir ki, Allahın əli var demək həqiqi əli var. Bu bir insanda necə əl var deyir, əl var. Demək əli varsa, demək bunun gözü var, burnu var, qulağı var. Bu oldu cisimləşdirmə. Allahı şərik qərar verir. Allahı cisimləştirmək ən böyük günahlardandır ki, onlar bunu qeyd edirlər ki, bu cürdür. Amma Allah Taala fikirlərə, zehinlərə belə sığmaz. Ki, təsəvvür edəsən hansı formadadır. Hər yeri əhatə edib. Odur ki, İmam Rıza alayhissalam buyurur ki, təvhidi tanımağın əsas şərti biz əhli beytə məhəbbət, biz əhli beytdən keçir. Allah Taala nə andı bir aç onun izzət və cəlalına bizi təvhid inancından kamil, müxlisli etsin inşallah gələn günlərimizi xeyirə mübəddəl etsin günahlarımızın üstündən qələmi əf çəksin auzu billahi minash shaytanir racim bismillahir rahmanir rahim inna a'tainaka al-kauṡar wa ṣalli lirabbika wanḥar inna shani'aka huwal abtar sadaqallahu al-aliyyul azim ya allah